İrəli İctimai Birliyinin 8-ci hesabat seçki konferansı keçirilib. Hesabat seçki konferansında dövlət qurumlarının, qeyri-hökumət təşkilatlarının nümayəndələri, media mənsubları və 500-ə yaxın gənc iştirak edib. Konferans dövlət himninin səsləndirilməsi, ümumili lider Heydər Əliyevin, habelə ölkəmizin müstəqilliyi və suverenliyi uğrunda canlarından keçmiş vətən övladlarının əziz xatirəsinin bir dəqiqəli sükutla yad edilməsi ilə öz işinə başlayıb. Daha sonra təşkilatın hesabat dövründəki fəaliyyəti haqqında video çarx təqdim edilib. Tədbirdə çıxış edənlər təşkilatın son seçki ili ərzindəki fəaliyyətini yüksək qiymətləndiriblər. Daha sonra İrəli İctimai Birliyinin İdarə Heyətinin sədri Şahin Rəhmanlı hesabat məruzəsi ilə çıxış edib. Diqqətə çatdırılıb ki, təşkilat tərəfindən son 2 ildə 53 layihə həyata keçirilib. İdarə heyəti sədrinin hesabatı dinlənildikdən sonra konfransın təşkilat komitəsinin sədri çıxış edərək birliyin hesabatı yeni tərkibdə idarə heyəti və onun sədrinin ümumi yığıncağın iştirakçıları tərəfindən seçilməsi barədə məlumat verib. Səsvermə qaydaları elan olunduqdan sonra səsvermə keçirilib, idarə heyəti sədrinin hesabatı qəbul edilib. Daha sonra yığıncaqda təşkilatın yeni tərkibdə idarə heyətinin seçilməsi məsələsi müzakirə olunub. Namizədlərin adları elan edildikdən sonra idarə heyətinə seçkilər keçirilib. İrəli İctimai Birliyinin yeni tərkibdə idarə heyəti formalaşdıqdan sonra idarə heyətinin sədri vəzifəsinə namizədlərin adları elan olunaraq seçkilər keçirilib. Şahin Rəhmanlı yenidən 2 il müddətinə təşkilatın idarə heyətinin rəhbəri seçilib. İrəli İctimai Birliyinin sədri Şahin Rəhmanlı göstərilən etimada görə birlik üzvlərinə təşəkkürünü bildirib, bundan sonra da gənclərin hər tərəfli inkişafı istiqamətində öz səylərini əsirgəməyəcəyini qeyd edib. Bu günləri hesabat seçki konfransından da hesabatdan da gördüyünüz kimi artıq son 2 il ərzində kifayət qədər layihələr, tədbirlər həyata keçirib. Minlərlə, 26 mindən artıq gəncimizin iştirakçılığına nail olub. Təcrübə proqramları ilə, gənclərin beynəlxalq arenada təmsilçiliyi ilə əlaqəli çoxlu fəaliyyətlər icra edib. Ən əsası isə gənclərimizin vətənpərvər ruhda yetişməsi üçün fəaliyyətlər, layihələr icra edib və bu istiqamətdə fəaliyyətlərinə davam etdirəcək. Eyni zamanda İrəlinin əsas hədəflərindən biri vətən müharibəsi qəhrəmanlarımızın, şəhidlərimizin, qazilərimizin tanıdılması, onların xatirəsinin əbədiləşdirilməsi işidir ki, bundan da aktiv şəkildə məşğul olur və hesabatdan gördüyümüz kimi Müzəffər Əsgərimiz layihəsi, qazilər, şəhid övladları ilə işlərlə bağlı kifayət qədər fəaliyyətlərimiz olub. Mirqəmər Mənsimova, Ayşən Vəli, Çingiz Abdullayev, Səs TV.